8 Rəsul Yumru Sifət Xana Baxışlarım cəlb edicidir, gözlərin isə mavi Mənim gözüm mavidir Bağışla sən cani Başqasıyla səhv salmışam, üzürlü say Nəysə Eşqim məni dəli edir Sən onsuz da səysən Tanış olmaq olarmı sizlə? Xeyr, məndən əl çək Yən o qədər çirkinəmli deyir, məndən əl çək Sən kimsən danışırsan, mənlə action, action Mən Rəsul Yumru Sifət Dırmıq Production O qızın gözləri Badamı, badamı O baxışlarıyla Dəli edir adamı Adam bu qədər qəddar olmaz Eşi bəsti qutar Zəng uraram polis əmrləri gəlib səni tutar Məni niyə tutsunlar ki sevgi azaddırsa Xoşva gələr əmim oğlu gəlib ağızlı çırsa Nə çobutsuz xanım Sən mənim canım uzatma qaralır qanım hə Səndən heç nə istəmirəm bir dənə nömrə yetər Yaxşı sənlə tanış oluram 06-mış Nətər gedək sənlə haramı gəzək Şəhər məsləhətdir mənim rəyim suşu istəyir Dönər məsləhətdir bir manat 55 qəpiyə üstümdə də ayran Sən elə sevərəm ömrü boyu olmaz bizi ayran Onu mənə çox görmə Səndən ötürü Fərhad kimi dağ çapar Bir saatdır sənə yazıram, gir arada bax, vat çapa Yazacam da, nə olub, dur, hədi Padruran da gələsiydim Gözdə gəlir, yoldadır Mən ondan tanış eylə Sən ışıq iş deyirsən, ha Burada problem nədir ki? Dava istəyirsən, hey Yoxsa nə? Onda ağzın danışığını bilirsən